İşte hemen bir mevzuna başlayayım size. Yani mesela malum tev kontrol da kiçik götürmüşü bu qazda da bir. Bu qazın anulusda veya hərəkəti barədə, breşelerin drill pipe'ın breşe ya da gezin breşe, onların değişmeye barədə danışa bilərik. Okey. Onda mən... Zəhmət Necə? Sual bir dənə təkrarlasın da zəhmət olmaz. Sual belə idi ki, well control vaxtı qazın anulusda hərəkəti zamanı baş verən hadisələrdən danışacağıq və gejlərdən danışacağıq. Belə düz başa düşdüm də, Jalə. Mən daha doğrusu bütün bunlar başlamamışdan qabaq, bilmirəm neçə səhifdə bundan əvvəl Bakı High Roll School'da SP'nin bir dənə eventində well control haqqında danışmışdım. Eğer orada olmuşsa, sizin için təkrar olursa, ama təkrar birliğin anasıdır. Mən tövsiyə edərdim ki, yenə də qulaq asasınız. Okey. Deməli, well control haqqında mən sözün açığı biraz surprise'dam ki, well control haqqında bu qədər detallı intervyuda soruşsunlar. Amma yenə də deyək də, başlamayaraq. Ümumiyyətlə, well control deyiləndə iki şey nəzərdə tutulur. Well control iki cür olur. Primary və secondary. Well control əslində biz öyrəşdiyimiz well control deyəndə nəzərdə tutulan şey, biz nəzərdə tuturuq ki, quyuda fontan baş verdi, aləm dağıldı, yandı, töküldü. Əslində o well control'un pozulmağıdır. Əslində biz çalışırıq ki, onun əksi olsun da. Onun üçün bizdə iki dənə well control var. Çox iyrənc bir şey oldu. Brush size'ınızı dəyişirəm. Bizdə iki well control var. Bir var primary. Çox iyrənc yazı olacaq burada. Bir də olacaq secondary well control. Primary və secondary well control haqqında nə bilirsiniz? Primary well control nədir? Kimsə bilirsə, mənə də kömək edin. Yani quyudakı təzyiq bizdə formation yuxarı olmalıdır ki, biz balansda saxlayaq. Hər dəsə 200-300 PSI. Deməli, deyir ki, pre-hydrostatic mark böyük olmalıdır pore pressure'dan. Düzdür. Və secondary well control nədir bizdə? Və bizə nə vaxt lazımdır secondary well control? Primary'nin pozulduğu halda lazım olacaq ki, quyunu bağlayaq. İnsan həyatına, rigə filan ziyan dəyməsin. When primary is compromised, da? BOP. When compromised, biz istifadə edirik bu zaman BOP'dan. Bura qədər aydındır da, amma əgər kiməsə aydın deyilsə, bura qayıtmayaq bir də. Şöyle mikrofonu açıq qoymuşum, batana çıxmasam. Okey, biz primary well control'u danışanda həmişə qeyd edirik ki, hydrostatic pressure böyük olmalıdır pore pressure'dan. Burada bir dənə qəşən sual yaranır ki, necə ola bilir ki, biz primary well control pozulur. Yəni ki, hansı, nə baş verməlidir sizcə ki, hydrostatic of mud birdən kiçik olsun pore pressure'dan. Hansı pore pressure dəyişdiyi zaman pore pressure dəyişdiyi zaman və yaxud da ki, biz deyə bilərik ki,
Yani qazdığımız qatın xarakteristikası dəyişəndə. Biz deyə bilərik ki, pore pressure wrong veriblər, hə? Aha, iki dənə reason var. Okey, başqa nə ola bilər? Məncə, pressure TVD vurulsun modweight deyə. Ya modweight dəyişə bilər, ya da TVD-miz dəyişə bilər. TVD-miz olsa biz dəyənə getirsə artır. O swabbing falan zamanı. Aysa, mən indi oraya gələcəkdim. Biz həmişə danışanda primary well control-dan. Həmişə fikrimiz gedir statik hala, amma əslində dinamik hala var. Belə deyək buna. Swap, search. Və siz gələcəkdə inşallah drilling engineer işləyəndə görəcəksiniz ki, well control-un səbəblərinin ən böyükləri həmişə swap search olur. Adətən pore pressure prediction-da problem olmur. Bunu deyirəm, amma məsəl üçün, mən 10 il işləmişəm BP-də, artıq indi biz exploration qoyu qazırıq.